Deməli, artıq ikinci gündür ki, övladını məktəbə yola salmaq istəyən valideynlər onlayn məktəb seçimi edir. Amma hər il olduğu kimi bu ildə sistemdə müəyyən problemlər ortaya çıxıb. Hətta bununla bağlı sosial şəbəkələrdə kifayət qədər paylaşımlar görürük. Yaşadığı ünvan üzrə qeydiyyatı olmadığı üçün valideyn evinin yaxınlığındakı məktəbi seçə bilmir. Hazırda bir çox insan eyni problemlə üz-üzədir. Elm və Təhsil Nazirliyinin rəsmi Facebook səhifəsindəki paylaşımlara baxdıqda məktəb seçimi ilə bağlı çox sayda rəy yazıldığını görürük. Əksəriyyət sistemin effektsizliyindən gileylənir. Daha çox şikayət isə Abşeron rayonu ərazisindəndir. Xırdalan, Masazır, Mehdiyabad və Sumqayıtda yaşayan ailələr uşaqlarını birinci sinifə qeydiyyatdan keçirə bilmir. Səbəb həmin ailənin faktiki olaraq həmin ərazidə yaşasa da orada qeydiyyatda olmamasıdır. Konstitusiyanın 42-ci maddəsinin birinci hissəsində deyir, dövlət hər bir vətəndaşın təhsil almaq hüququnu təmin edir. Abşeron Xızı, deyək ki, təhsil idarəsinin, onun işi hansısa qayda qoymaq deyil, vətəndaşın təhsil hüququnu həyata keçirməkdir. Bunun üçün də ilk növbədə planlı iş getməlidir. İnsan ən azı belə sıx yaşayan ərazilərdə bir il öncə ki, növbəti il birinci sinifə gedən əhalinin siyasi götürülməli idi və məktəblərin şagird yerlərinin sayına baxılmalı idi və o şagird sayının yerlərinə baxıldıqdan sonra valideynlərə seçim vermək lazımdır ki, burada yer sıxlığıdır, siz bu məktəbi də seçə bilərsiniz. Abşeron Xızı Təhsil İdarəsindən deyilir ki, Sumqayıt və Abşeron ərazisi üzrə yerləşən ümumtəhsil müəssisələrinə onlayn qeydiyyatda ərazi prinsipi tətbiq olunmur. Yəni, ilkin mərhələdə qeydiyyatda olanlar məktəbə qəbul edilir. Daha sonra sərbəst qrafik açılacaq. Yalnız bu zaman qeydiyyatsız şəxslər də müraciət edə bilər. Sistemin nə üçün belə qurulduğuna da aydınlıq gətirildi. Bildirildi ki, sistemlə bağlı bütün məsələləri Elm və Təhsil Nazirliyi tənzimləyir. Bizim sistemin məntiqi budur ki, adam yaşadığı ərazi üzrə qeydiyyatdan keçməlidir. İndi həmin adamın yaşadığı yer üzrə qeydiyyatı yoxdursa, yəni bir məsələ bu ki, qeydiyyatın həll eləməlidir. Həll edə bilmirsə, bizə müraciət eləsin, buna fərdi qaydada baxaqdır. Amma biz təhsil nazirliyi olaraq həmin adamın qeydiyyat problemini həll edə bilmərəm axı yaşadığı yerə. Yəni, bizi də düz başa düşün, bunu bizim adiyyatı şöbəmiz, adiyyatı qəbul şöbəmiz inanıram ki, həll eləyəcək və uşaqlar sentyabrın 15-i dərsə gedəcəklər. Sadəcə bu problemi həll eləmək üçün səbirli olmaq və düzgün yerə müraciət eləmək lazımdır. O adamın yaşadığı yerdə qeydiyyatı olması bizim gözləntimizdir. Yoxdursa yenə ona baxırıq. Amma bunu artıq sistemli baxa bilmirik də, çünki sistem onun yaşadığı yeri tanımır, müraciət eləyir, müraciət əsasında bu məsələ həll olunur. Biz də yəni bundan sonra söz verirəm ki, bu məsələni bir daha nəzarətə görüb, bir də baxarıq ki, görək orada nə edə bilərik. Görünən odur ki, Abşeron rayonunda yaşayan və övladı birinci sinifə gedəcək valideynlərin hazırda Nazirliyin 146 qaynar xəttinə müraciət etməkdən başqa yolu yoxdur. Səbinə Qurban, Manaf Əzizli, ARB Xəbər.